Başka işle danışmayın. Onsa montaja gideceğim narahatım. Atacağım sana. Kadınız alanın terbiyesini düşmene ayak verin. Öpüşürler. He, hamısı. Ceyhun ne öpüş, Ceyhun ne öpüş? Ceyhun ne öpüşler? Ceyhun ne öpüşür sen? Merhumsuz doğum. Sağ, bana bak. Katan alanı. Bana bak. Merhum gayretli. Halkımın gayretli oğlanları. An doğum için benim hamınız. Ben adımı sanımı gelmişim. Ya rahat ol. Pardon. Adımı sanımı sil. Allah var öylesin sizi. Sos. Abi Ceyhun'la öpüştü Ceyhun'la. Öpüştü çekmiş ha. Görüşte kadınız. Bu da benimle bir görüşte. Hamısı. Bu da benimle bir görüşte. Allah hamd olsun ben gördüm. Hiç kes abi polkovnik. Allah kahretsin inşallah. Hiç birimiz kaldı. Abi polkovnik. İnşallah. Kim kaldı orada dedim ben kaldım. Kimin dedim ben kaldım. Gel sen de sağ ol. Hadi. Bir daha bu kardeşlerimizin bir daha özür dilerim. Bir daha tek görsensin de buradan. Yok arkayın o. Tamam. Sizi kardeşlerin hatırına neyse deyim. Bir de kulak atın. Sakin. Özür istəyirəm. Buradan bütün 1. Qarabağ, 2. Qarabağ qazilərinə səslənirəm. Necə ki həmişə demişəm, indi də deyirəm. Hər biri ayrı-ayrılıqda ürəyimizdir və başımızın tacıdır. O ki qaldı məlum çıxışa, o çıxışda heç bir təhqir niyyəti yox idi. Əksinə, mənim ürəyim yanır. Çünki şəhidlərimiz, qardaşlarımız şəhid oldu ki, biz və qazi qardaşlarımız yaşasın və o qazi qardaşlarımız ki, mənəvi və yaxud da maddi problemlərin müqabilində özlərinə əl qaldırır, bir növ şəhidlərin qanına hörmət eləmir. Məni ən çox yandıran odur, ona görə o çıxış elədim ki, hər kəs öz haqqını tələb eləsin və əgər bu çıxışımla istəyir 1. Qarabağ müharibəsində, istəyir 2. Qarabağ müharibəsində, İştirak eləmiş qazi qardaşlarımız, hörmətli veteranlarımız, kiminsə xətrini deyibsə, şəxsi qaydada hər birindən də üzr istəyirəm. Allah razı olsun. Hər kəs sizin üçün. Her biriniz her